Bakı Ağır Cinayətlər Məhkəməsində Binəqədi rayon bələdiyyəsinin keçmiş sədri Aytəc Əliyeva və bacısı İlknur Əliyevanın cinayət işi üzrə məhkəmə prosesində dava düşüb. Lentaz xəbər verir ki, hakim Rasim Sadıqovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkili Ceyhun Yusufov təqsirləndirilən şəxs Aytəc Əliyevanın xəstəliyi ilə əlaqədar ev tutsağına buraxılması barədə vəsadət qaldırıb. Vəsadət təmin edilməyib. Prosesdə iştirak edən zərər çəkmişlərlə təqsirləndirilən şəxslər arasında dava düşüb. Zərər çəkmiş şəxslər Aytəc Əliyevanın bacısı İlknur Əliyevanın ev tutsağında olmasına etiraz edib və onun da gəlməsini istəyib. Prosesdə dava salan zərər çəkmiş zaldan çıxarılıb. İttihama görə Aytəc və bacısı İlknur Əliyevalar tamah niyyəti ilə etibardan suyu istifadə etməklə və aldatma yolu ilə bir neçə nəfərin əmlakını ələ keçirib. İttiham olunan bacılar özlərini qızıl zinət əşyalarının alqı satışı ilə məşğul olan geniş əlaqələrə sahib şəxslər kimi təqdim ediblər. Belə ki, təqsirləndirilən şəxslər onlara pul veriləcəyi tədqiqdə həmin vəsaitlə qızıl zinət əşyaları alıb, əhatalarında olan yüksək vəzifəli şəxslərə baha qiymətə satacaqları barədə vədlər veriblər. Aytəc Əliyeva və İlknur Əliyeva ümumilikdə 9 nəfərə qarşı 1 milyon manata yaxın dələduzluq etməkdə təqsirli biliniblər. Onlar barəsində Cinayət Məcəlləsinin 178.3.2-ci dələduzluq küllü miqdarda ziyan vurmaqla törədildikdə maddələri ilə cinayət işi başlanaraq barələrində həbs qəti imkan tədbiri seçilib. İttiham olunan İlknur Əliyeva bir müddət əvvəl ev tutsaqlığına buraxılıb.